İslam birliğini Özal'a sürüklüyor, Özal'a teşvik edilir. Ve MHP'nin, yani Alparslan Türkeş'in kanadı ise Turançılıq istiqamətində təşviq edilir. Belə deyək ki, daha çox liberal yönümlü partiyalar ve sol yönümlü partiyalar, CHP ve təbii ki, Doğru Yol Partiyasının kanadı, təbii ki, Türkiye'ni Avropa İttifaqına inteqrasiyasını təşviq edir, Avropa Birliği'ne inteqrasiyasını təşviq edir ve məcbur olarak Turqut Özal 83-cü il, 82-ci il qanunlarını dəyişməyə başlayır və Türkiyədə yenidən siyasi proseslər fəallaşmağa başlayır və demokratiyanın yenidən çiçəklənməsi dövrü baş verir. Lakin bu çiçəklənmə dövrü təbii ki, terror aktları ilə üz-üzə qalır. Türkiyə öz komandasını, hökumətini xüsusilə o dövrdə Adnan Kahveci, Eşref Bitlis, Üzeyir Qarib ve Hiram Abbas kimi bir komandasını itirir ve Türkiye PKK ile mübarizə üz üze kalır ve Türkiye'de faktik olarak Gladio teşkilatı PKK'nı destekleyir, PKK'nı alovlandırır. Çünkü Türkiye bilirsiniz ki, necə ki Adnan Menderes Koreya müharibəsində Türkiye NATO'ya inteqrasiya için Koreya müharibəsinə təşviq olunur ve Koreya müharibəsində kazanılan qələbəyə göre Türkiye NATO'ya inteqrasiya, NATO'ya üzvlüyü, NATO'nun asosiativ saziş imzalanması gerçekleşir. Ve Türkiye məcbur olarak NATO'ya inteqrasiyanı gerçekleştirir. Çünkü Türkiye'nin qonşuluğunda Rusya ve Sovyetler İttifaqı faktik olarak bilirsiniz ki, Türkiye'nin Güneydoğu bölgesini Osmanlı zamanından itibaren terror aktları ve soyqırım aktlarına büyük Ermənistan layihəsi var idi. Stalin de aslında Ermənilere o dövrdə destek vererek həmin ərazidə Böyük Ermənistan dövlətinin qurulması için çalışmalar apardı. Ve hatırlayırsınızsa, həmin dövrdə 48-53-cü ildə Azərbaycanlılar öz nəvə-baba yurtlarından qovulması ve monoetnik dövlətə çevrilməsi siyaseti aparılırdı. Yani bu birbaşa olarak Türkiye'nin seçimini eləməlidir. Ya NATO'ya, nə Şərq blok, nə də ya komünist blokuna, ya da NATO blokuna üzv olmalıydı. Ve Gladio təşkilatının, təbii ki, NATO'nun içerisinde yaranan Gladio təşkilatına Türkiye məcbur olarak Rusiyadan qurtulmaq ve Rusiya təhlükəsini, Rusiya təhdidini aradan kaldırmak için məcbur olur, məcbur olur Türkiye NATO'ya inteqrasiya olur. Ve belə bir halda Türkiye elə yeynən Ülən Ecevit döneminde de, daha doğrusu Özal döneminde de eyni siyasetin üzere kalır. Türkiye Irak'ta baş veren İran-İraq müharibəsi dövründe tabii ki Saddam Hüseyin'in artık Irak içerisinde artık terörçü bir təşkilat olarak tabii ki bilirsiniz Irak'ta Barzani ve Talabani bilirsiniz ki, rəhbərliyi sonradan bölüşdürülür ve orada PKK'nın bir təşkilatı yaradılır. Ve tabii ki, PKK Rusya'nın ve Amerika'nın, İsrail'in, Almanya'nın desteğiyle yaradılan bir terörçü təşkilatı idi ve Türkiye'ni bölmek, Türkiye'nin ərazilərini bölmek planıydı. Ve tabii ki, bu baxımdan Abdullah Öcalan'ın suiqəstə uğraması müqabilində kaçırılması Türkiye'nin o dövrdə Özal iktidarının en büyük məğlubiyyətlerinden biri olur. Ve Özal'ın tabii ki sui-qəsdə uğraması, sui-qəsd nəticəsində öldürülməsi məhz bu hadisənin bir son nəticəsidir. Digər tərəfdən Türkiye yenidən koalisyon hakimiyyətlərə geri dönür ve o zaman bilirsiniz ki Doğru Yol Partiyası yenidən hakimiyyətə gəlir ve koalisyon olarak Rifah Partiyası ile birlikte hakimiyet bölüştürülür. Yani tabii ki Tansu Çiller ve Erbakan hakimiyeti bölüştürülür. Bu hakimiyet de tabii ki bilirsiniz ki çok büyük bir nailiyyatlar elde edilir. Türkiye İslam Birliği projesini artık gerçekleştirmeye doğru gelir ve Türkiye tabii ki bölgesel güce çevrilmeye doğru gelir ve Orta Şərqdə birçok meseleleri hall etmeye nail olur. Lakin xilafətin geri getirilmesi, xilafətə doğru Özal'dan sonra yeniden bir strategiyanı yürütmesi tabii ki büyük devletleri narahat eləməyə başlayır ve Türkiye'de terörist təşkilatlar daha da fəallaşmağa başlayır.
Ve bunun en bariz cümlesi bilirsiniz ki PKK Şəmdinli hadisesi ve 33 əskərin öldürülmesi hadisesi, 30 min əskərin öldürülmesi hadisesi Erbakan hakimiyyətini zayıfladan bir hadisiydi. Hə, o cümleden Qardaq əməliyyatı olmuştu. Türkiye tabii ki xilafiyyəti geri getirme ve İslam Birliği projesinin fonunda Atatürk döneminde sonra yeniden tabii ki Kipir meselesi, daha doğrusu Kipir meselesi tabii ki gündem mövzusuna çevrilir. Bilirsiniz ki həm, həm Adnan Menderes iktidarı zamanı, həm İnönü iktidarı zamanı, həm tabii ki bildiğiniz kimi tabii ki Erbakan iktidarı zamanı en gündem olan mövzuydu. Tabii ki Ecevit zamanında da bu gündem mövzusuydu. Buna bakmayarak Kipir üzerinde kazanılan qələbələri müqabilində Türkiye'nin İslam ülkelerine nüfuz etmesi, tabii ki Yunanistan'ı ve Avrupa Yunanistan'ı destekleyen NATO'nun narahat eləməyə başladı. Çünkü NATO bilirsiniz ki 89-cu ilde Berlin divarının vurulmasından sonra Almanya'nın birləşməsindən sonra faktiki olarak soyuq müharibəyə son koyur ve iki qütblü dünya sistemi darmadağın olunur. Bilirsiniz ki 45-ci ildə İkinci Dünya müharibəsindən sonra Sovet İllər İttifaqı ilə, Şərq bloku ilə, Qərb bloku, Varşava paktı ilə təbii ki belə deyək də digər blok ilə, Qərb bloku ilə müharibəsinə səbəb olmuşdu. Və belə bir hadisənin fonunda təbii ki Əfqanistan, Kuba və Koreya və təbii ki Vietnam müharibələri nəticəsində Rusiya və Amerika arasında baş verən soyuq müharibə 89-cu ildə rəsmi olaraq başa çatır. Və Sovet İttifaqı dağılır və Belabes sazişinə görə Sovetlər İttifaqı dağılır və belə bir hadisənin fonunda təbii ki yeni bir qüvvə olaraq təbii ki İslam faktoru ortaya çıxır. Və həmin dövrdə bilirsiniz ki artıq Əl-Qaidə terrorçu qruplaşmaları yaradılır, Hizbullah yaradılır və sonra domuz bağcılar yaradılır və digər terrorist təşkilatlar artıq formalaşır və hədəf İslam ölkələri olur. Niyə İslam ölkələri olur? Çünki Türkiyə təbii ki soyuq müharibənin bitimindən sonra yenidən xilafətin geri gətirilməsi, Osmanlının, Neosmanizmin siyasətinin yenidən qayıtması perspektivi yaranır və belə bir təbii ki mən Aksaçlar Təşkilatının, Turan Dərin Dövlətinin də burada nüfuz etdiyini düşünürəm. Erbakanı bir dəstək verməsi, Adnan Menderesə dəstək verməsi, Özal'a dəstək verməsi və xüsusi xidmət orqanlarının daha da milliləşməsi fonunda Gladio təşkilatı təbii ki zəifləməyə doğru gedəcəkdir. Və belə bir hadisənin fonunda FETÖ təşkilatı aktivləşməyə doğru gedir və FETÖ bütün siyasi prosesləri Erbakan hakimiyyət dövründə müəyyənləşdirməyə başlayır. Və 28 fevral 98-ci ildə baş verən hadisə təsadüfi bir hadisə deyildi. Birbaşa olaraq Erbakana qarşı deyildi. Bu Fethullah Gülen hərəkatının artıq legitimləşməsi, leqallaşması deməkdir. Bu Özal zamanından etibarən aktiv hale gəlmişdi. Bilirsiniz ki, ülkücülərdən olan Kartal Demirağ, bilirsiniz ki, Özal'a karşı sui-qəsd təsdiq eləmişdi, lakin uğursuzluğa nail olmuşdu. Və belə bir hadisənin fonunda Türkiye Erbakan'ın devrilməsindən sonra və təbii ki, bilirsiniz ki, Erbakan və Demirel və digər təbii ki, Adnan Menderes eyni məktəbi Amerika yönümlü təhsil sistemindən keçmişdi və təbii ki, media onların Amerika'ya xidmət elədiyi, Amerika dərin dövlətinə xidmət elədiyi iddiaları var idi. Lakin bu iddialar da təbii ki, əsassız bir iddialar idi. Və təbii ki, hərbiçilər və hərbi hakimiyyətlərin bir çoxları Amerika dərin dövlətinə bağlı idi. Qladio və NATO-ya bağlı idi. İstər 60-cı il 27 may, istər 71-ci il mart hadisəsi və 80-ci il 12 sentyabr və 96-cı ildə 28 fevral hadisəsi hərbi çevrilişlər, təbii ki, bu hərbi çevriliş fərqli bir formada. Mətbuatdan istifadə edərək Erbakan hakimiyyətini gözdən salmaq, Erbakanın faktiki olaraq şəriətin elan edilməsi və İran demokratik dövlətinin qurulması istiqamətində siyasət yürüdülməsi bir alqısı və ictimai rəyi yaratmaq istəyirdilər. Lakin bu ictimai rəy uğursuzluğa düçar oldu
ve yeni bir hakimiyet, yeniden koalisyon bir hakimiyet. Ecevit'in ve Mesut Yılmaz'ın ve Ahmet Necdet Sezer'in qayıdışına səbəb oldu. Ve en büyük dəhşətli hadisə Türkiye'de tabii ki iqtisadi 2000